Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şer yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlədiyiniz üçün. Xəbər verdiyimiz kimi Prezident Silahlı Qüvvələrin Müzəffər Ali Baş Komandanı İlham Əliyev, 1-ci xanım Mehriban Əliyeva ve oğulları Heydər Əliyev Xocavənd rayonunun Hadrut qəsəbəsinə səfər edib, burada hərbi hissənin açılışında iştirak ediblər. Biaz Qafqaz İnfo-ya istinadən səfərdən fotoları təqdim edir.